Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Tanınmış meyxana ustası Rəşad Dağlı'nın illər əvvəl şad günündə çəkilmiş görüntülər yayılıb. Baku Vez xəbər verir ki, Rəşad Dağlı'nın toy mərasimində xalq artisti Eyüb Yaqubov və ifaçı Tahir Ümid'in dueti maraqlı alınıb. Sosial şəbəkədə yayılan görüntülər izləyicilər tərəfindən maraqla qarşılanıb. Qeyd edək ki, qətl törətməkdə təqsirləndirilən meyxanaçı Rəşad Əmirovun barəsində 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilib. Bu barədə qərar Qaradağ rayon məhkəməsinin hakimi Teymur Qurbanovun sədrliyi ilə keçirilən prosesdə qəbul edilib. Rəşad Əmirov tanışı 1979-cu il təvəllüdlü İskəndər Mehdiyevi şəxsi münasibətlər zəminində aralarında yaranan münaqişə zamanı bıçaqla çoxsaylı xəsarətlər yetirərək qətlə yetirilməkdə ittiham olunur. Bağla bağlı Qaradağ rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanılıb.